Salamu alaykum. İsmail rayonunun mərkəzinin 5 dəqiqəlik məsafədə e, yaxınlığında xəstəxana, market, bağça e, olan yar tikili Arifrev ev satılır. 11 sot həyəcan sahəsi. İçərisiz qoyulubdur. E, Əgər kəs alıb özü üçün vidan da Arifrev ev tikib e, gündəlik kirayə və yaxud aylıq kirayə verə bilər. 2 də nə giriş hissəsi var. Bu dairəvi da ev yaradicilərin yaxından yaxınlığından qapısı, suyu, işığı, internet xətti, yəni yaxınlıqdır olsun. Qonşular yol, asfalt. Tam ideal bir vəziyyətdədir. Nə bahalı necəsiz. Kanalizasiya indi yerə qazadıbdı. Bir qalıb xətt açılmalıdır. E evin məlaçı, yerdən çox hissə e, görülübdür. Hətin də görsül kubiklər qalıbdır. Yarısı ifadə çayda şlağı var. İstifadə edənlər eləni istifadə etməyə yararlıdır. Aşağı hissəsin e, yəni belə deyək, apsikə mərublubdur. Ön hissəsində hissəsin olan adam ön hissəsinin uzboş e, qapı pəncərə eləmək istəyərsə, yəni, apsikada rahat bir şəkildə söküb pəncərə yerləri var. Həni, onu öyrəp pəncərəyə yazdıra bilər. Aşağısının ə, aşağı hissəsində açfıqası yoxdur, altdan da izolyasiyası yoxdur. Bütün tox xətləri atılıbdır. Tox xətləri atılıb, yuxarısından amma izolyasiyası, açfıqası qalır. Yerində bənzər taxtalar qalır, açfıqası qalır. Daş yün qalır. Yəni belə bu isə yəni izolyasiyası yoxdur hər bir hissəsi aşağı, aşağı hissələr. Belə həyətində hər cür meyvə ağacı var. Qoz, fındıq, cəvəli, alça, şaftalı. Baxınız, görsəniz. Orta tərəfində göstərəsəm, indi yəni, evimiz ideal vəziyyətdə, yəni böyükdür. Ölçüsü 8x6-dır. Burda arxadan görünüşü. Sırç satılmaq üçün nəzərdə tutulub. Şəxsət titrə olubdur, o yüzündən də ən əsəsin tam ideal vəziyyətdə görünürdü. Yəni <coughs> və onun hey, genişliyi 11.4. Yəni yani, 11 belə 11 sot. Dediyim kimi, çıdın ərisi və qonulardan, yəni orta hissədən, qapının orta hissəsindən belə zəvor hərüb, o tərəfdən də bir yerə hissə ayırım və yax da belə bir ev tikib, gününü kirayə verə bilər. Bu yaşatmaq üçün də çox iyidir vəziyyətdə. Yəni elə böyük bir məbləğ qalmayıb ki, e, evi tam ideal vəziyyətə gətirək. Həm sənədləri də tam qaydasındadır.